Yevlax şəhərində fəaliyyət göstərən Günərzi Qayğı Mərkəzində 31 dekabr Dünya Azərbaycanlıların Həmrəliyi Günü və Yeni İlin Gəlişi münasibəti ilə uşaqlar üçün şənlik təşkil olunub. Mərkəzin xidmətinə xüsusi qayğıya ehtiyac duyan və az təminatlı ailələrdən olan 30 uşaq yararlanır. Artıq 3 aydır ki, fəaliyyət göstərən mərkəzdə uşaqlar inklüziv təhsillə yanaşı, həm də asudə vaxtlarını səmərəli keçirirlər. Balacalar aktivlik nümayiş etdirirlər. Elə təşkil olunan şənlikdə uşaqların asudə vaxtına təsadüf edib. Onlar vətənpərvərlik mövzusunda mahnılar səsləndiriblər. Yeni ilə aid ifaların sədaları altında rəqs ediblər. Balacalar 2023-cü ilin gəlişini yüksək coşku və sevgi ilə qeyd ediblər. Bugünkü tədbirimiz həm bizim milli həmrəylik bayramımız münasibəti ilədir, həm də uşaqların, valideynlərin arzusu ilə yeni il tədbirimizi qeyd edirik. Uşaqların əsasən vətənpərvərlik mövzusunda, əsasən özləri də yəni can atırlar vətənpərvərlik mövzularına. Yəni burada bayraq rəqsidir, bundan sonra himnimizin oxumasıdır. Yəni Azərbaycanın belə deyək də həmrəyliyi ilə bağlı vətənpərvərlik mövzularına daha çox üstünlük verirlər.